Humma salatu ve salamu ala Rasulillahil Amin ve ala alihi tayyibin at-tahirin al-ma'sumin. Siyama namusud dahir veliyyil asr Hujjat ibn al-Hasan accalallahu ta'ala farajahu şerif. Ve la'natullah ala a'daihim ecma'in. Amma ba'd. فقال الله عز وجل ليس شيء عندي أفضل من التوكل علي والرضا بما قسمت يا محمد اللهم صل على محمد وعلى وجبت محبتي للمتحابين فيا ووجبت محبتي للمتقاطعين في ووجبت محبتي للمتواصلين في ووجبت محبتي للمتوكلين علي وليس لمحبتي علم ولا نهاية وكلما رفعت لهم علما وضعت لهم علما. Sadakal Ma'sum aleyhisselam. Rabbi şrahli sadri ve yassirli emri ve hlul ugdeten min lisani yefkahu kavli. Selamu aleykum ve rahmetullah. Peygamber ve ehli beytine salavat hediye eyle. Allahümme salli ala Muhammed ve ali Hudavend-i Mutal inşallah gelen günlerimizi hayır eylesin. Ve Hudavend-i Mutal bu mükeddes mübarek ayda emellerimizi bizden kabul eylesin inşallah. Ve dua, münacat, ibadet, itaat, tevfikini bizden kesmesin inşallah. Ve Hudavend-i Mutal bizleri bu mübarek ayda, Ramazan-ı mübarekde Qadir gecesini dərk edənlərdən qərar versin inşallah. Dualarımızın bu hissəsinin qəbuluna Peyğəmbər və Əhl-i Beytinə xatir salavat hədiyyə elə. Allahümme salli ala Muhammed ve ali. Bəhsimiz Mi'raj hədisində birinci cümləsində idi ki, Əmirəl-Möminin nəql eləyir. Ar-Rasulullahdan, Ar-Rasulullah soruşdu Allahdan, Mi'raj gecəsi ki, ən fəzilətli əməl nədir? Xudavənd-i Mutual buyurdu ki, mənə təvəkkül eləmək və mənim işlərimə razı olmaqdır. Qur'an-ı Kerimdə təvəkkül nədir? Bir miqdar bəhs elədik ki, işlərimizi gərək Allahın öhdəsinə buraxaq. Bunları bəhs elədik. Burada bir məsələ də qalıb, yəni təvəkkül məsumların kəlamında. Bu bəhsi buraxmaq olmaz, üstündən keçmək olmaz. Düzdür, Ramazan-ı Mübarəkin axırına qədər çatdırmarıq bu hədisin. Çünki bu hədisin, Mi'raj hədisinin sözü söhbəti çoxdur. Əgər insan otura üstündə fikir eləyə bu rivayətdə sözü çoxdur. İndi bizdə bir miqdar bizim bizə lazım olan qədər gərək bəhs eləyək. Hər nə bizə lazımdır inşallah xidmətinizə ərz eləyəcəyim. Hər nə bizdən biraz boyumuzdan fəratərdi, qalsın başqa vaxt inşallah. Köhnə ürəfalar deyərdilər bunu, bəzən deyirlər, məsələn, sufilər bunu işlədiblər bu cür ki, şəriyyətdir, həqiqətdir. Bunlar bəzi mətləblərdir ki, insanı məşğul eləyər özünə.
Biz ibtidada şəriətlə nədir? Allahın bizim boynumuza qoyduğu təklifi davam elətdirməliyik. Bir cümlə var burada, ərz eləyim. Haçansa başqa vaxt onu bəhs eləyəlik, o cümlə bundan ibarətdir. O ki, biz Qur'an-ı Kerimdə oxamışıq, bilirik ki, Xudavəndi Mutal buyurur, mən bir dəstə insanlar var, möhür vuraram onların qəlblərinə. Bu bəs, bu o demək deyil ki, məsələn, Allah kim möhürlədi hər hansı birinin qəlbini, o artıq mükəlləf deyil. Əqlən mahal deyil onun qayıtması. Amma çox çətindir. Bəzi bir dəstə insanlar var, deyərsən ki, gəl ibadətə, itaətə, onlar belə deyərlər, məndən keçdi. Məndən keçdinin mənası budur ki, mən artıq mükəlləf deyiləm. Yəni, boynumda təklif yoxdur. Allah ki, bir insanın qəlbini möhürlədi, o artıq eşitməz. O artıq moizəni eşitməz. Moizənin təsirinin altına düşməz. Qayıtmaz Allaha tərəf. Bu, əqlən deyil. Pəs birinci mərhələ Allaha tərəf gəlmək üçün zahirdə bizə şəriət lazımdır. Mən nə bilim ki, şəriətdən keçmişəm yoxsa yox? Bilmək istəyirsənsə, gör şəriətdə ölsən necə olacaqsan? İnsan o vaxt bilir. Gör sən öləndə şəriətdə hər hansı bir əməl qalacaqmı ki, sən etməmsən? Məsələn, ölüm səni dərk etsə, əgər zöhr namazının vaxtında namazı qılmamısansa, üstündən bir saat ötübsə, əcəl səni dərk edibsə, sən şəriətdə hər nə vara əməl etmisənsə, buna əməl etməmsən. Deməli, sən şəriətdə xalis ölməmsən. Bir insan şəriətdə xalis ölməsə, həqiqətə, təriqətə keçə bilməz. Gərək birinci mərhələdə tam öləsən, ikinci mərhələdə diriləsən, orada yaşayasan, sonra orada öləsən, sonra üçüncü mərhələ elə belə. Yəni, bugün əcəl səni dərk etsə, şəriətlə düz ölmüsən, tam ölmüsən yoxsa yox, bunu bilmək lazımdır. Şəriətdə düz öldün yoxsa yox. Əgər düz ölmüsənsə, keçmisən təriqətə. İndi təriqətdə dünyaya gəlmisən, orada mükəlləf olmuşsan. Sən də şəriətdə idin, səndən təriqət istəyən yox idi. Səndən həqiqət istəyən yox idi. Sən şəriət mərhələsində idin, səndən istənilən bu şəriətdir. Yəni, burada təklif gəlib boynuva. Gərək sən namaz qılasan, gərək oruç tutasan, gərək xums verəsən və s. mükəlləfsən. Oradadır. İşim yox. Bəs birinci cümlə Xudavəndi Mütəal buyurdu Ağarasolullaha mənə təvəkkül etmək ən üstün fəzilətli əməldir. Onu da ərz elədim sizə ki, bu qəlbə aid olan nədir? Əməldir. Qəlbə aid olan əməllər cəvarihdə görsənən əməllərdən üstündür. Baxmayaraq ki, təvəkkül özü də elə əməldə nə olur? Görsənir. Bəhs eləsək, yəni çatdırsa mərz eləyəcəm onu. Deməli, İmam Baqir əleyhissalamdan ustad rivayət götürür. Buyurur, mən təvəkkələ ələlləh lə yuğləb. Hər kəs Allaha təvəkkül etsə məğlub olunmaz. Və mən iqtəsəmə billəh lə yuhrəm. Hər kəs Allaha ehtisam eləsə, bağlansa Allaha, heç bir pənahqah onun qorxuza bilməz. Yəni, heç kimin qapısına getməz. Əgər Allaha bağlansa. Əsas hissəsi buradır. Buyurur, hər kəs Allaha təvəkkül etsə, la yuğləb, məğlub olmaz.
Məğlubiyyət ona aid deyil. Yalnız qalib olacaq. Mərhum imam deyir, sual verdilər ona ki, sən bu təyyarəyə minəcəksən, sonra ora düşəcəksən, fikrin filan şeydir məsələn, qorxmursan ki, yolda təyyarə məsələn qəzaya uğrayar. Mərhum imam buyurdu ki, mənim vəzifəm burada minib ora düşməkdir, yolda ortada nə olacaq, o mənə aid olan məsələ deyil. Yəni, o hissəni mən Allaha təvəkkül eləmişəm. Allahı vəkil qərar vermişəm. O hissə onluqdur. Mənlik deyil. Və buna deyirlər təvəkkül. Buna deyirlər işləri onun öhdəsinə qoymaq. Bu cümlədən sonra rıza məqamı gəlir. Rıza məqamı ilə təvəkkül məqamının fərqi var. Yəni, təvəkküldə işsənlikdir. Rızada işsənlikdir. Səndən çıxdı. Bəs birinci təvəkküldür. Təvəkkülün olmasa, rıza olmayacaq. Əgər rızayətin varsa, təvəkkülün də var. Rıza, o deyərlərdə deyir, əgər 100 gəlibsə, 90 da mənim nədir? Yanımdadır. Yəni, 90-100-ün nədir? İçindədir. Rıza tammıdır. Rızayət məqamı tammıdır. Təvəkkül rızadan aşağıdır. Əgər rıza məqamına nail olmuşsansa, hər nə gəlir razısansa, deməli sən təvəkkül məqamını keçmisən. Əgər təvəkkül məqamındasansa, mümkündür ki, sən razı olmayasan üçün Allahın bəzi işləri var ki, eləyəcək, səni xoşva gəlməyəcək. O bilir, o eləyir, səni xoşva gəlməyəcək. Görək, hələ sən razı olacaqsan bu məsələyə, yoxsa yox. İmam Sadiq əleyhissalamla buyurur: "İzə əradə əhədukum ən lə yusələ rəbbəh illə ə'tahu fəliyəy əsmin əllası kullihim." Buyurur, əgər istəyirsənsə ki, İmam Sadiq əleyhissalam buyurur, əgər istəyirsənsə ki, sən Allaha deməyəsən, Allahdan istəməyəsən, amma Allah sənə əta eləsin, buyurur, neynə? Bütün insanlardan məyus ol. Əgər bütün insanlardan məyus olsun, sən Allahdan istəməsən verəcək. Sən heç ağzını açmayacaqsan. O bilir sənə nə lazımdır. Təsəvvür elə bir nəfər əlin açıb Allaha deyir, ilahi, mən ölürəm acından. O görmürmü bəyə sən ölürsən acından? Adını? O görürsən ölürsən acından. Sadəcə olaraq bir balaca nə inəyib? Zaman etibarı ilə gecikdirib görsün, çapalayacaqsan yoxsa yox. Bağcı qənətlər hamısı buradadır. İmam yenə məsum imamlardan buyurur: "Əfəyərani əbdəu bil ətai qəbləl məsələ." Çox gözəl rivayətdir. "Əfəyərani əbdəu bil ətai qəbləl məsələti sonma usəlu fəla ucibu saili." Buyurur, ay mənim bəndəm, sən görmürsənmi ki, sən istəmədən mən verirəm, indi istəsən vermərəm. Yəni, sən belə düşünürsən. Sən belə düşünürsən ki, əl atsan mənə, ilahi, mənə filan şey lazımdır. Sən belə zənn eləyirsən, mən vermərəm. Halbuki sən istəmədən mən sənə nələr vermişəm. Sən dünyaya gələndə, ana bətnində göz istəmişdin məndən. Ya əl-ayaq istəmişdin məndən. Ya dil istəmişdin. Ana bətnində məndən nə istəmişdin mən? Hamısını vermişdim sənə. Ana bətinindən dünyaya gələndən sonra heç bir şey istəyə bilmirdin. Mən sənin üçün qırmızı qanı ağ eləmişəm. Qanı mən üzzayə çevirmişəm. Südə çevirmişəm sənin üçün. Sən dünyaya gələcəksən, dilinlə Allah deyəcəksən, Allah kəlami, Allah adı müqəddəsdir, mübarəkdir, onu mındar dillə, ağızla demək olmaz. Mən hətta qidanı sənə ağzından belə vermədim. Çünki o qan idi, sən
9 ay kanla gıdalanmıştım. Ben onu ağzından vermedim. Tüm sen dünyaya geleceksen, o dilinden Allah diyeceksen, o dilinden kan içmek olmaz. O ağızla kan içmek olmaz. O ağzı mundar eleme olmaz. Gerek pak olsun. Rivayette görmüşsünüz yakin ya ustadlardan işitmişsiniz. Deyir Allah evinden, Allah evi temiz olsun diye herkes bir nese bir töküntüzü bil məsələn götürse Allah buyurur kıyamet günde onun için neyinirəm? Cennette bir ev xalq edirəm. İşitmişsiniz bu rivayeti? Var da bu rivayet. Allah buyurur herkes mənə xatir, mənim evim pak olsun diyə məsciddə mənim evimdən hər hansı bir şey götürsə, mən cənnətdə onun üçün bir ev xərq eləyərəm. Bu nədir? Bu rivayətin zahiridir. Rivayətin batini nədir? Bu əl-qəlbu haramullah. Qəlb Allahın hərəmidir. Xoş, düzdür? Qəlb Allahın evidir. Hər kəs Allahın evindən riyanı çıxartsa, bir də riyanı, mən onun üçün onun qəlbində nələr əkərəm? Hər kəs qəlbindən təkəbbürlüyü çıxartsa, bir dənə tullantı şey çıxartsa, təsəvvür edirsən, Allahın evindən kağızı getirib tullamırsan, təmiz olsun Allahın evi, hə? Allahın evi qəlbidir. Allah buyurur, hər kəs mənim evimdən bir şey getirib tullaya, yəni xarab şey tullaya, yəni riyanı yata, yəni ucuba ata, yəni təkəbbürlüyü yata, yəni yalanı yata, hə? Allah buyurur, hər kəs təmizləsin. Çünki Allah Xudavəndi Mutal, rivayətdə var, bilirsiniz də, buyurur Xudavəndi Mutal ki, mən aləmdə elə bir yer yoxdur, ora sığam. Mənim sığdığım məkan nədir? Qəlb ol mümin. Mən yalnız müminin qəlbinə sığaram. Başqa heç bir yerə yerləşmərəm mən. Ona görə müminin qəlbini Allah öz evi qərar verib. Niyə? Öz evi... Ola bilər bir insan özü için ev tiksin, yerleşmesin oran? Sual verin. Mümkün deyil ki. Təsəvvür elə bir dənə ev tikəsən, məsələn 15 santimetrin 15 santimetre soruşsalar səndən bu nədir? Deyirsən mənim evimdir. Mənim evimdir, sonra onu yerleşməzsən. O vaxt sən deyərsən bu mənim evimdir ki, ora yerleşəsən. Allah ki buyurur müminin qəlbi mənim evimdir. Yəni mən ora yerleşərəm ki mənim evimdir də. Yani Allah'ın özü gəlib yerləşəcək ora, nəuzubillah, mənada deyil. Bu bəhsə daxil olmayaq, o əqidəvi bəhsidir. İşim orada yoxdur. Bəs hər kəs Allah'ın evini Allaha xatir, Allah'ın evi təmiz olsun deyə təmizləsə, yəni qəlbindən kinki duvrəti çıxartsa, Xudavəndi Mutal buyurur, mən cənnətdə onun üçün nələr yaradaram? Nələr xəlq eləyərəm cənnətdə onun üçün? Əfəyərani əbdəu bil ətai qəbləl məsələ sonma əsəlu fələ ucibə saili mən əvvəlcədən məndən istəmədən mən vermişəm görmürsən mən vermişəm əfəyərani o görmürmü bəyəm ki mən istəmədən əta etmişəm indi istəsə verməyəcəyəm əbəxilun ənə fəyubəxiluni əbdi mən paxılam ki mənim bəndən məni paxıl bilir Mən paxılam bəyəm. Dalıcan buyurur, avaleysən cuda val kərəmili, cuda kərəm mənlik deyilmi? Bunlar hamısı mənlikdir. Dalıcan buyurur, avaleysə ənə məhəllul əmal, avaleysəl əffu var rəhmətu biyədi, rəhmət, məğfirət mənim əlimdə deyilmi? O Ramazan mübarək üçün deyirləri, Ramazan mübarək üç hərifdən ibarətdir də, kökü, radi, mimdi, bir də, Vaddi, hə? Ra yəni rəhmət, mim yəni məğfirət, vadda ziyafət. Deməli, rəhmət, məğfirət, ziyafət. Bu üç şey cəm olub Ramazan mübarəkdə. Hər kəs bu üç şeyi bir yerə yıxsa, Ramada odu söndürəcək. Ramada yəni od, alov. Od alovu söndürən nədir? Ram, radi, mimdi, vaddi. Aydındır? Yəni rəhmətdir, məğfirətdir, ziyafət.
bu ziyafet ki Xudavəndi Mutual qiyamət şey, Ramazan mübarəkdə bizim üçün qərar verib, Ramazan mübarəkdə ziyafəti açıb, nə ziyafətidir? Rəhmət və məğfirət ziyafətidir. Bu süfrədə çörək yemək yoxdur, su içmək yoxdur. Bu süfrədə mənəvi qidalar, rəhmət və məğfirət qidalarıdır. Ranla mimi bir-birinin yanına qoysun, qoyacaqsın ziyafətə, süfrəyə. Süfrəyə qoydun rəhmətlə məğfirəti, hər şey səndir. Xudavəndi Mutal buyurur, mən Ramazan-ı Mübarəkin birində misalən ərz edirəm, amma məsələn. Yəni, rəqəm zihnimdə yoxdur, amma rivayəti var. Misal üçün ərz edirəm. Mən Ramazan-ı Mübarəkin birinci günündə misalən Xudavəndi Mutal buyurur, 100 min insanı bağışlayaram. Ramazan-ı Mübarəkin ikisində 200 min insanı bağışlayaram. Yəni, o da 100 min, 300 min. Ramazan mübarəkin üçüncü günü 300 min bağışlayaram, yəni 600 min. Elə belə çoxaldır. Çoxaldır, çoxaldır, ta Ramazan mübarəkin 30-cu günü. Kim milyonlarla insan bağışlayaram ki, heç. Buyurur, Ramazan mübarəkin birindən 30-una qədər, hər nə qədər bağışlamamışam, onun 100 bərabərini Qədir gecəsi bağışlayaram. 100 bərabər. Yəni, rəhmət və məğfirət ayıdır bu ay. Yəni, bu ayı əldən vermək olmaz. Üç gün keçdi Ramazan mübarəkdən. Təsəvvür edirsiniz, artıq dördüncü gecəyə girdik. Üç gün getdi. Neynədik bu üç gecədə? Üç gecədə neynədik? Bu üç gündə nə qədər zikr elədik? Qul huvallahi, məsələn, gün ərzində bir 100 dəfə dedik, demədik. Hə? Adam bir proqramı qoyur özü üçün. Ramazan mübarəkin, hər günü 100 dənə qulhuvallah deyəcəyəm, hə? Ayın axırı eləyəcək 3000 qulhuvallah. 3000 qulhuvallah, bilirsən nədir Ramazan mübarəkdə sənin üçün? Gələn il qədri və qədərvi dəyişmək üçün bəlkə nədir? Bəsdir. Bu Xudavəndi Mutual, o var belə bir cümlə deyirlər, nədir? Xudavəndi Mutual, behiştir o, bəhanə midəhəd. Bəlkə bəhanə midəhəd. Yəni, satmır, pulla satmır bunu, bəhanəyə. Yəni, bəhanə, sənə gəl Ramazan mübarəkdə, məsələn, gün ərzində 10 dən qul hu Allah desin, ki, axırda eləyəcək, məsələn, 300 dən qul hu Allah, bur bəhanə yarat, mən bəhanə istəyirəm. Bir bəhanə yarat mənim üçün, balaca bir ipucu ver, bəhanə yarat, mən səni cənnətmə atım. Nə inəcəksən cənnətdə, attım cənnətə. Hə? Cənnətdə üçün ağaclar olacaq, məndən bağlar olacaq, bağ-bağat olacaq, belə olacaq. Cənnətdə bir başqa şeylər də var. Əgər yetişsək mehrac ədisinə, bir yerdə Xudavəndi Mutal orada buyuracaq Ağrasullah, bir sən nə deyir? Deyir, bir dəstə var cənnətdə. Bu hədisin içindədir, biraz axırlardadır. Çatmar ora. O buyurur ki, bir dəstə insanlar var, mən onlarla bir dəstə insanlardır cənnətdə, gün ərzində 70 dəfə baxaram onlara. Səncə bu üstündür, yoxsa o huridir, qılmandır, məndən nədir, o da üstün. Hə? Bu üstündür. Buyurur Xudavəndi Mutual, gün ərzində 70 dəfə baxaram. Buyurur, hər dəfə baxdıqca 70 kəlmə kəsərəm onlarla. Bəhbə. Buyurur, hər dəfə ki, 70 dəfə baxdım, 70 dəfə, yəni 70 kəlmə kəsdim onlarla, buyurur, hər dəfə 70 dəfə məqamlarını artıraram. Gün ərzində 70 dəfə Allah sənə baxacaq. Belə də baxır, ha? Bir deyirsən, ildə bir dəfə baxır. Hə? O qədər layiqik də biz. İnsan var, ömürdə bir dəfə ləyaqəti yoxdur, Allah ona baxsın. İnsan var, ləyaqəti ildə bir dəfədir. Təsəvvür edirsən, gör bir dənə vırçıq ilivi günüvi, gör ömründə, ildə bir dəfə sübh namazında, hönkür-hönkür ağlamısan namazda, o bir dəfə Allahın sənə baxmağıdır. Bir dəfə baxıb. İnsan var, dünyada Allah ona hər gün baxır. İnsan var, dünyada Allah ona hər gün yox, hər saat baxır. İnsan var dünyada, Allah hər saat yox, hər an baxır ona. Yəni, bir an olsun, qəflətdə döyür. Allah nəzərin çəksə, bilsən nə olur? Allah insandan nəzərin çəksə,
insan olur vəhşi çakkal, vəhşi qurt, vəhşi canavar. Üzr istəyirəm sizdən, mənbərdən, Allahın evindən. İt yaxçı heyvandır, amma quduz it yaxçı heyvan deyil. Aydın değil məsələ? İnsan bəzən ondan da aşağı düşer. Bizə lazımdır Allahın nəzərini cəlb edəyək. Bir məcazən misal deyim sənə. Eyv yox da təbəssüm də eləyərsən. Görərsən bir nəfər nişanlıdır məsələn. Elə yolunu hey qaynanan, qaynatan küçəsindən salar. Başka yerden de imkan var ha. Belki de başka yoldan daha yakındayım. Ama buradan keçer. Ha? O küçeden geçen de bir sözküyü de salar ki bilsinler bu buradan keçir, bir kapını açıp baksınlar. Kapını açıp bakan da o da məşuqəsi. O da bəhane eləyər diye deyəsən çağırdılar bizi. Deyəsən kapı döyüldü. Heç kəs kapı döyülməyib ha. Çağıran yoxdur. O buna baxmaq istəyir, bu da ona. Yəni, aşiq o qapıdan, o küçədən ona görə keçir. Məşuqəsi bir dəfə ona baxa. Biz ibadətdə ibadətimizi o qədər möhkəmlətməliyik ki, o bir dəfə baxsın. O, Allah yəni. O bir dəfə baxsın. Əgər Xudavəndim o taal bir dəfə baxsa. İki alimin söhbəti var. Deməli, alimlərin adını çəkmirəm, onu bilən yerlərini səhv salaram ona görə. Bir alim deyir ki, iki alimdir, hər ikisi də eyni vaxtda oxuyublar, Nəcəfdə oxuyublar. Bu alimlərin biri deyir ki, mən ondan çox bilirdim, çox oxumuşdum mən. Deyir, bir dəfə o alimin özünə dedim, yəni o dostum alimə dedim. Dedim, sənin yadına gəlir dəni Nəcəf, mən səndən yaxşı oxuyurdum filan deyir, bəli, elə bu cür idi. Bu dəyişiklik yardandı. Deyir, o gəldi, keçdi məni. Dedim, bu dəyişiklik artıdır. Dedi ki, bu sinə, o sinəyə dəyib. Deyir, bir dəfə İmam Zaman məni sıxdı sinəsinə. O vaxtdan dəyişmişəm. Bir dəfə basıb. O Fərəzdəqdən deyir. Bir dəfə Fərəzdəq şairdir, nə? Yaxşı söz demədilər imamımızın dalıcan Fərəzdəq bir şeir oxudu ki siz nə bilirsiniz imam kimdir tutdular saldılar zindana Fərəzdəqi imam göndərdi onun üçün dünya malından biraz göndərdi onun üçün Fərəzdəq qaytarmaq istəyirdi dala xəbər göndərdi ki ağacan mən bunu görə deməmişdim mən Allaha görə tərif elədim sizi İmam Sadıq Aleyhisselam buyurur mən bilirəm sən Allah amma biz verdiyimizi dala almarıq yəni bir dəfə o sinəyə sinəni toxundurmaq lazımdır bir dəfə o nəzəri bir dəfə qazanmaq lazımdır əgər bir dəfə əldə eləsək o nəzəri İmam Zaman Aleyhisselamdan Allahdan bir dəfə alsaq bəsdir Bir ömür bəsdir, bir ömür. Daha artıq başqa heç nə lazım olmayacaq. Əvə ləysə ənə məhəllul amal Ey mənim bəndəm, mən sənin arzuların deyiləmmi? Görsən, insanın arzusu nədir? İlahi, üç mərtəbə evim olardı. İlahi, məndən 200 minlik maşınım olardı. İlahi, 1 milyard, yəni... Allah'ı satırsan sen bir maşına, 100 minlik maşına Allah'ı satırsan sen. Allah buyurur, اَوَلَيْسَ اَنَ مَحَلُّ الْاَمَالِ Aya mən sənin əməllər, əməl aynla deyil, həmzə ilə deyil. Mən sənin arzularının məhəlli deyiləmmi? Nankördür insan ki, Allah'ı qoyu başa şey istəyər. Məhəlli amali Başqa şey bilə, nankordur o insan. Fəmən yaqta uha duni. Ay mənim bəndəm, məndən başqa o arzularını yerinə yetirən kim olacaq? O arzularını qət eləyən kim olacaq?
Yine ben vereceğim sana. Senin isteklerini benden başka sana hiç kes verebilmez. Ben vereceğim sana. Niye benle başkasını düşünürsen? اَفَلَا يَخْشَ الْمُؤَمِّلُونَ اَنْ يُؤَمِّلُوا غَيْرِ فَلَوْ اَنَّ اَهْلُ سَمَاوَاتِ وَاَهْلُ اَرْضِ اَمَّلُوا جَمِيعًا Rivayeti ahire kadar okumuram. Buyurur, eğer bütün alem cem ola, men gelen bütün aleme, göylerle yerin bütün mehlukatı hamısı cem ola, men hamısına eta eleyim buyurur, bir zerre kadar menden azalmaz. Benden hiç ne azalmaz. Benim hazinem böyüydü. Böyle değil ki, ben veren benden azalsın. Yani ben bu kadar değilim senin için. Bu bahsimizin, tevekkül bahsinin ikinci tarafı. Üçle dördü de adını çekeyim, görüm çatırsam bir rivayet var. İbrahim ala nabiyyine ve aleyhi aleyhisselamdan ki məsləhət bildim deyəm. Ustad da bəhs eləyir bunu. Bunu üçüncü məsələ budur ki təvəkkül imansız mümkün deyil. Təvəkkül imansız mümkün deyil. Yəni imanı bilmək istəyirsənsə ki tamdır yoxsa yox, bax gör təvəkkülün var yoxsa yox. Təvəkkülün varsa Allah'a təvəkkül eləyə bilirsənsə, deməli, imanın var. Çünki təvəkkül dalıcan imanı neynir? Çəkir. Dördüncü, təvəkkül bu o demək deyil, əyləş, ələyavı bağla. Təvəkküldə iş görmək də lazımdır. Bu rivayəti ki, dəfələrlə işlətmişik biz, başqa yerinə toxunmuşuq, bu rivayəti ərz edib bir başqa yerinə toxunacağım, yəni bu hissəsinə toxunacağım. Bir nəfər gəldi, dəvəsinə minmişdi, sürətlə gəldi, çatdı, namaza gecikirdi, dəvəsin düşdü dəvəsindən, dəvəsin buraxdı, tələsik gəldi, girdi məscidə, girəndə gördü ki, Rasulullah hazırlaşır namaza, dedi, ya Rasulallah, dəvəni buraxdım, təvəkkül elədim Allaha, Rasulullah buyurdu, get dəvənin ayağını bağla, sonra təvəkkül elə Allaha. Yəni, təvəkkül bu demək deyil, ələyavı bağlı otur. Təvəkküldə iş də lazımdır. Aydın deyil. Yəni, dəvənin ayağını bağlamaq lazımdır. Yəni, iş görmək lazımdır. İş səndən deyil. İş səndən deyil. Vəkil odur. Aydın deyil. İşi sən görəcəksən. Dəvəni bağlayacaqsan. Amma vəkil odur. Bunun bir doğru mənası da budur ki, Allah sənin üçün dəvə saxlayan deyil. Dəvənin ayağını bağlıdır. Dəvənin işi nədir? Otluya, otluya, gedib harasa çıxmaq. Bu dəvənin işidir, bu heyvan işidir. Hı? Heyvan haradadır? Heyvan buradan aşağı məqamdadır. Yəni, buradan aşağı məqamdadır heyvan. Yəni, şəhavani hisslə dolanır, qəzəb hissi ilə dolanır heyvan. Heyvanda ancaq bu hisslərdir. Heyvan oradadır. Heyvan bilməz, mənim yiyəm mənə açıq qoyub, bağlı qoyub, nə qoyub. Başı qarışar yeməyə. Elə hey, çıradan, çıradan, hey, gedər. Heç başın qalxızı baxmaz ki, mən uzaqlaşdım, məni axtaracaqlar. Fikirləşməz. Ay insan, o İmam Sadıq əleyhissalam təqvanı tərif edəndə, soruşdular İmam Sadıq əleyhissalamdan ki, təqva, mətəqva, təqva nədir? Bir sənə buyurur. Buyurur ki, Allah sənə o yerdə ki, görməlidir, tapsın, o yerdə ki, görməməlidir, itirsin. Aydın deyin. İnsan heyvan kimi başını sala aşağı elə, otluya otluya gedir, bilməyə azan açan oldu, bilməyə namaz qılmaq lazımdır, dəstəmaz almaq lazımdır, bilməyə ibadət eləmək lazımdır. O vaxt orada olmalıdır, Allah orada itirir səni. Hansı ki, sən orada tapmalıdır. Qalu harriquhu vansuru alihatakum in kuntum fa'ilin. Enbiya suresi 68. ayədə. Firavun dedi, kim sındırıb bu Allahları? Azər dedi, bunu İbrahim eləyəcək. Götürün İbrahim. Təqribən İbrahim peyğəmbərində 18-20 yaşı var.
Uşaq da. Amma 18 yaşına baxma, kanı ümmətən vahidə. Bu bəhsə istəmirəm girəmə, girəri qalarıq orada. Kanı ümmətən vahidə. Tək canı ilə bir ümmət idi, bir dəstək idi, bir qrup idi İbrahim Peyğəmbər. Nəsə, götürdülər, buyurur ki, qalu harriquhu, dedilər. Harriquhu, yandırın onu. Vansuru alihətəkum, in kuntum failin. Kömək eləyin Allahlarınıza, İbrahimi yandırın. Götürdülər İbrahimi, qoydular məncənəqə, atacaqlar. Ləmma cələsə İbrahimə fil məncənəq. Elə ki, oturub məncənəqdir, indi atacaqlar da. Məncənəq bir sözdə, atacaqlar məncənəqlə. Və əradu ən yərmu bihi finnar. İradə elədilər, atsınlar. Ətahu Cəbrail, Cəbrail ələsəlam gəldi. Fəqalə əssəlam əleyk və rəhmətullah və bərəkat. Allahın rəhmət və bərəkəti ilə sənə salam olsun. Ələkə hacətun, bir sözün zadın var, gedirsən. Atırlar sənə odun içində, bir sözün zadın var. Bu ki, əma iləykə fəla, sənə yoxdur. Sənə sözüm zadım yoxdur. Bu təvəkkülün ovcudur. Bundan oyuna daha təvəkkül, təsəvvür olunmur. Odu görsən, sən də oturmuşsan burada, bir iki saniyədən sonra göydəsən düz içinə. Burada yəqindir artıq. Aydın deyim, yəqin. Burada elmul yəqindən də keçib, eynul yəqindən də keçib, həqqul yəqindir, içinə atacaqlar. Burada Xudavəndi Mutal, İbrahim Peyğəmbəri bir bərdul yəqin verib. Qəlbi sərindir, bilir yanmayacaq. Qəlbi sərindir. Aydın deyil, buna bərdul yəqin deyirlər. Bu dördüncü yəqin növüdür. Elmul yəqin, eynul yəqin, həqqul yəqin, əl-i sürtdün həqqul yəqin, bir də var bərdul yəqin. Deyir, ürəyim sərinləşdi. Ürək necə sərinləşir? Xala dəni ki, qoymuşsan. Hə, sərinləşir? Yox. Ürəyim sərinləşir, yəni bilirəm ki, onlar mənə heç nə deyə bilməyəcəklər. Ürəyim sərindir. Və bu təvəkkülün axırıdır. İndi atırlar bunu ki, fəqalə Cəbrail, fəsər Rəbbək. İbrahim, mən nə istəmirsən? Heç olmasa Allahından istə. Məni Allahla öz aranda fasilə istəmirsənsə, buyurur, fəsər Rəbbək, heç olmasa Rəbbivi çağır. Və qalə həsbi min suali ilmuhu bi hali. Bilir mən gedirəm. Allahın elmi kifayət edir. Ki mən gedirəm odun içinə. Da mən niyə soruşacağım? İlahi görsən gedirəm. Niyə soruşacaqsan? Əgər birdən desən ki, ilahi görmürsən mən ölürəm desən, deməli şəkkün var Allaha. Şəkkün var. Bilmirsən mi ki o bilir? Ələm yaələm. Bi ənəllaha yara Ələq surəsi. Bunu görə gözümüzə yazağı. Bu ayəni yazaq gözümüzün içinə. Hər an hərə baxdıq. Birinci onu görək, sonra neyi görcəyiksə görək. Ələm yaələm bi ənəllaha yara. O bilmirmi ki Allah onu görür? Kifayət edir də bu. Deyir, soruş Rəbbindən. Heç olmasa mənə demirsən, Rəbbivədir. Burada fəqalə həsbi mənə kifayətdir. Min suali, elmuhu bi hali. O ki, məni bilir, mən gedirəm odun içində yanmağa, bu mənə kifayətdir. Bunu İmam Sadiq ağa nəql edir. İmam, deməli, burada qulna ya narudan qabaq bir cümlə var. O ki, bərdul yəqin yarattı ya İbrahim üçün. Bir dua dedi. Gedir indi odun içinə. Dedi, qalə İbrahim, ya Allahu, ya vahidu, ya əhəd. Ya samad. Ya mən ləm yəlid və ləm yulad. Və ləm yəkun ləhu kufuvan əhəd. Düşdü odun içinə. Odun içinə düşən kimi başladı odundan oynanmağa. Allah buyurur Ənbiya 69-da, Qulna ya naru, biz dedik oda. Qulna. Qulna. O hüzurunda müxatəb var, ona deyirsən. Görürsən onu, ona deyirsən. Qulna, biz dedik oda. Biz dedik oda. Qulna ya naru, ey od. Quni bərdən və səlama.
Sərin ol. Sərin ol. Nə o qədər sərin ol ki, İbrahim orada donsun. Kuni bərdən və səlamən. Ən onu salamat saxla. Əmanət vermişik İbrahim'i sənə, ey od. Ala İbrahim. İbrahim üçün bir salamatçılıq yarad onunla. Salamat olsun. İbrahim Peyğəmbər düşdü, salamat. Nə ilə? Təvəkkül ilə. Bu sondur. Da indi İbrahim Peyğəmbərin təvəkkülün bizdən istəməyəcəklər ki, hər kəsənin bir çıxarı var, hər kəsənin bir yükü var. Yükü qədər nədir? Ondan istəyirlər. Balaca bir bəhsidir. Bunu da eləyin, qalmasın. Bilmirəm, yordum sizi. 41 dəqiqə danışmışam təqribən. 3-5 dəqiqədir, 5-10 dəqiqədir. Səbr eləyin, qutarım. Eləyirsiniz səbr. Səlavat zikir eləyin. O birisi cümlədə Xudavəndi Muta'al buyurdu, varrıda bimə qassantı. Mənim bölümümə rizayət eləyər. Yəni, razıdır. Mən nə bölmüşəm, razıdır. İlahi təqdirat iki cürdür. Bir dəfə bizim istəyimizlə bərabərdir, bir dəfə bərabər deyil. Bir dəfə xoşumuza gəlir, bir dəfə gəlmir. İlahi təqdirat bu cürdür. Sən maşını istəyirsən, o deyir, olmaz. Sən istəmirsən, o deyir, lazımdır. Bəli. Sən üç mərtəbə ev istəyirsən, o deyir, bir mərtəbə vəsündür. Sən bir mərtəbə istəyirsən, o deyir, eninə biraz böyük olsun. Allah biraz yuxarı istəməz. Eninə biraz böyük olsun. Bəli, ilahi təqdirat. İki cürdür. Bir dəfə insanın istəkləri ilə üst-böyüs düşür, bir dəfə üst-böyüs düşmür. Bu bir. İkinci bəhs, ilahi təqdirat bir dəfə təşriidir, bir dəfə təkvinidir. Təşriidir, yəni namaz, oruc, xums, bunlar təşriidir. Təqsim eləyib insan. Ay qız, 9 yaşında başla. Ay oğlan, 15 yaşında başla. Bu təşriidir, mükəlləf olursan. Burada istəyirdim bir şey deyəm. Bu bəhsi qeyd eləyəndə ağlıma bir şey gəldi. Elə bu da gəldi ki, demə. Ona görə elə bu qədər mən də deyirəm. Yəni, gəldi elə bu qədərdir. İnşallah aşağıda olanda deyərik yəni. Bəzi bu mikrofonlar var ki, burada bəzi şeylər var. Demək olmur bəzi şeylər nəsə. Xub, insanların imtihanları üç mərhələdən ibarətdir. Madə deyim, bu üçüncü mətləbdir. Birinci mətləb bu idi. İlahi təqdirat iki yerə bölündü. Yəni, ilahi təqdiratın bəzisi xoşva gəlir, insanın bəzi gəlmir. İkinci hissə bu idi ki, ilahi təqdirat bir dəfə təşriidir, bir dəfə təkvinidir. Bu iki. Üçüncü bəhs burada imtihanın mərhələləridir. Burada olmalıdır, bəhs olmalıdır. İmtihanın mərhələləri budur ki, birinci mərhələ imandadır. İtaət eləyəcək ya üsyan eləyəcək? İtaət ya üsyan. İkisinin arasında Allah seçim eləyir sənin üçün. Bu birinci mərhələdir. Yoxlayırsan görə, itaət edirsən, yoxsun. Şərabı çıxartıb qabağa, görüm, içəcək ya içməyəcək. Ramazan mübarək gəldi qabağa, yəni Ramazan var keçirdi. Görək, tutacaq, tutmayacaq. İtaət ya üsyan. Bu, imtihanın birinci hissəsidir. Yəni, birinci mərhələ imtihan. İmtihan bir dəfə buna görə olur. İtaətlə üsyanı fərqli. Görək, itaət edəcək ya üsyan. Ayırır da bunu inan. Bu, birinci mərhələ. İkinci mərhələ imtihan səbrivi yoxlamaq üçündür. Görək, təhəmmül eləyəcək yoxsa yox. Bu artıq itaət, üsyan deyil. Allah bilir itaət eləyəcəksən. Amma itaətə təhəmmül eləyəcəksən yoxsa yox. Bu səbr məqamıdır. Bu məqamdan sonra üçüncü mərhələ imtihan rıza məqamıdır.
Əgər hər kəs səbri keçsə, səbir məqamını keçsə, səbir məqamını keçəndən sonra Allah buyurur, Ya Hüseyn ibn Ali, sənin başın gərək daldan kesilə isti qumlar çölündə. İmam Hüseyin əleyhissalam buyurur ki, rizəm bi qəzak. Hər nə bölmüsən razıyam. Gərək bacın Zeynəb də əsir düşsün. Buyurur, rizəm bi qəzak. 6 aylıq körpən oxlanmalıdır qucağında. Buyurur, rizəm bi qəzak. Oğlun Əli-yi Əkbər gərək doğrana. Elə doğrana ki, qucağına götürəsən tökülə. Buyurur, rizəm bi qəzak. Əbəlfəzlil Əbbasın gərək doğrana. Başın kəsələr, qolların kəsələr, ayaqların kəsələr. Buyurur, rizəm bi qəzak. Balon Rüqəyyə xərabədə dəfn olacaq. Niyə? Deyəcəklər ki, müsəlman qəbir sandığında kafir dəfn olmaz. Buyurur, rizəm bi qəzak. Həsən İbn Ali, zəhərdən ciğərlərin gərək doğrana, buyurur, rizəm bi qəzak. Əli can, gərək mehrabda zərbətlənəsən, qanun tökülə mehraba, buyurur, rizəm bi qəzak. Musa ibn Cəfər, sən gərək zindanda neçə illər əziyyət çəkəsən, buyurur, rizəm bi qəzak. Razıyam, sənin bölümü və razıyam. Mən ustaddan eşitdim, ustad Fatiminiyadan eşitdim. Deyir Seyyid Rəzi, Seyyid Mürtəzanın vaxtında. Gör nə cümlədir? Gör insan harda ölür. Gör insan nə ilə ölür. Biz nə ilə ölürük? Biz deyəndə mən özümü deyirəm. Biz nə ilə ölürük? Gör insanlar var nə ilə ölürlər. Ustad Fatiminiyə buyurur, Ləv ənzəlnə həzəl Qur'an alə cəbəlin lərə əytəhu min xəşiyyətilə. O ki, ayə var ha. Əgər biz Qur'anı nazil eləsəydik dağlara paramparça olardılar var ha. Ayəsini görmüşsünüz də Həşr surəsində. Onun üçün bir hekayə götürür, olan bir hekayə. Deyir, ya Seyyid Mürtəzadır, ya Seyyid Rəzi. İkisindən biridir. Əyləşib, bir dəstədə müminlərdilər. Bir müminin dalı can danışırlar. Dedilər ki, Seyyid Mürtəzaya, ya Seyyid Rəzi, ikisindən birinə. Dedilər ki, aha, filan kəs Əhl-i Beytin nəzərindən çıxıb. Əhl-i Beyt filan kəsin nəzərindən çıxartıb. Əmir əl-mümininin ziyarətinə gəlmir daha. Ziyarətə gəlmir. Gəlir həyətinə qədər həyətindən dönür gedir. Girmir Əmir əl-mümininin qəbrinə. Ziyarət eləmir qəbri. Deyəsən, küsüb Əmir əl-müminin ondan. Həmən Seyyid, deyə Murtaza Yarəzi, çağırdı həmən mümini. Dedi ki, mümin, müttəhəm olursan. Ustad deyir ki, Ustad Fatim nə deyir? O bilirdi məsələ. O məsələ bilirdi. Yəni, Seyyid Mürtəza ya Seyyid Rəzi. Məsələni bilirdi. Deyir, çağırdı onu. Çağırandan sonra dedim, müttəhəm olursan, ged əliyini ziyarət elə. Müttəhəm olursan, töhmət vırırlar sənə. Ardınca danışırlar ki, Əhl-i Beyt nəzərin bundan getirib, ged gir içəri. Gör, nə oldu? Deyir, getdi, girdi içəri. Elə həmən o səhn vardı ya, Əmir əl-Möminin qəlbi. Çatan kimi ürəyi partladı, öldü. Yıxıldı, öldü. Seyyid buyurdu həmən olaraq. Deyirdi, buna görə girmirdi içəri. Yəni, dözə bilmir. Görsən, insan nədən paramparça olur? Görsən, insan nə ilə ölür? İnsan var yanında, ya Əli deyərsən, ürəyi partlayar ölər. Ya Zəhra deyərsən, ürəyi partlayar ölər. O qədər Əhl-i Beytlə bağlılığı var. Ürəyi partlayır ölür. Bu cür deyim. Rəza məqamında bir üstünlük var.
Rıza mekamı sabır mekamından üstündür. Bir üstünlük var. Sabır mekamında yalnız tahammüldür. Ama rıza mekamında hem tahammül var, dözüm var. Hem de Allah'dan her ne gelip razıyam. Hem dözürem, tahammül edirem, hem de razıyam. Bu iki mekamdır. Rıza mekamı sabırdan nedir? Üstündür. Çünkü burada tahammül var. Bəli, rıza məqamında, bunu da deyim, qutardıq. Səbir məqamında hərəkət var. Rıza məqamında hərəkət yoxdur. Yəni, hər nə gəlib odur. Daha ay mən gedim, filan işi görüm ki, filan olsun. Xeyr. O təvəkküldədir. O səbir məqamındadır hərəkət. Rıza məqamında hərəkət yoxdur. Otu gözdə. Hər nə endi, endi. İlahi var, pərverdi yara, sənə an veririk izzəti əzəmət və, sənə an veririk böyülüyün xatirinə, sənə an veririk əhl-i beyti və. İlahi var, pərverdi yara, sənə an veririk məxsusən bu ayın mövludu İmam Həsən ağaya və həm bu ayın şəhidi, atası Əmir əl-Mü'mininə. İlahi var, pərverdi yara, bizim istəklərimiz var, bizim dualarımız var. Bizim arzularımız var. Bizim arzularımız ilahi mal dövlət deyil. Mən özümü deyirəm indi siz də söz deyim də ürəyinizdən keçirsiz keçir. İlahi bizim istəyimiz mal dövlət deyil. Az çox vermisən. Hələ verirsən də. Özdə ilahi o qədər versən utandırırsan. Belə edirsən. İlahi bari pərverdi yara. Biz səndən bu Ramazan-ı Mübarəkin müqəddəs gecələrində biz səndən maddiyyat yox. Biz səndən ilahi mənəviyyat istəyirik. Biz elə şey istəyirik ki, o bağlılıq ya Əhl-i Beytin vasitəsilə ya birbaşa yalnız sənə olsun. İlahi bari pərverdi yara. Bizləri bu məqama nail olmağa tofiq inayət elə. Amin. İlahi bari pərverdi yara İmam-ı Zamanın zuhurunda təcil elə. Amin. İlahi bu mübarək gecələri müminlərə mübarək qərar ver. Amin. İlahi bari pərverdi yara sənə an veririk izzəti, əzəmət və böyülüyün xatirinə. Bizləri qədir gecəsini dərk edənlərdən qərar ver. Amin. İlahi elm, əməl, iman, təqva yolunda bizləri sabit qədəm elə. Amin. İlahi bari pərverdi yara bizləri sərgərdən qoyma. Amin. İlahi bir anda olsun bizləri öz başımıza buraxma. Amin. İlahi bizləri zalimlərə mühtac eləmə. Amin. İlahi zalim, münafiq, müşrik, fasik, facilləri bizlərə müsəllət eləmə. Amin. İlahi bari pərverdi yara üləmayı müslimin, xüsusən üləmayı isna əşər, əl-əxəs, məqam-ı üzma, ilahi yerin göyün bəliyyatından hifz elə. Amin. İlahi bari pərverdi yara sənə an veririk izzəti əzəmət və onu qalib elə, düşmənləri məqlub elə. Amin. İlahi bari pərverdi yara nahəqdən zindənlərdə yatanlarımız var işlərinə fərəc cinayət elə. Amin. İlahi bari pərverdi yara onlara səbir kəramət elə. Amin. İlahi bari pərverdi yara ailələrin balaların hifz elə. Amin. İlahi bari pərverdi yara sənə an veririk izzəti əzəmət və bizləri Əmir əl-Mü'mininin vilayətində sabit qədəm elə. Amin. İlahi bari pərverdi yara qədəmlərimizi bu vilayətdə möhkəmləndir. Amin. İlahi bari pərverdi yara nəslimizdən bu vilayətin əleyhinə övlad qərar vermə. Amin. İlahi bari pərverdi yara onlar ki qabili hidayəti hidayət və illa hidayət elə. Amin. İlahi bari pərverdi yara onlar ki qabili hidayəti hidayət və illa məhv nabud elə. Amin. İlahi bari pərverdi yara şərr insanların şərrin öz başlarına qeytər. Amin. İlahi bari pərverdi yara müqəddəs məkanlara uzanan xəyanətkar əlləri öz başlarına qaytar. Amin. İlahi bizləri il və il müqəddəs məkanlara zəvvar qərar ver. Amin. İlahi bizləri Əhl-i Beytin qədrin bilənlərdən qərar ver. Amin. İlahi bari pərverdi yara dualarımızı bizdən qəbul elə. Amin. İlahi bu dualara İmam-ı Zamanı aminci qərar ver. Amin. İlahi bari pərverdi yara sənə an veririk izzəti, əzəmət və naqabil ibadət itaətlərimizi bizdən qəbul elə. Amin. İlahi əskəri xidmətində olan balalarımızı salamat elə. Amin. İlahi ön cəbhədə olanlarımızı elmi qeybindən kənara salma. Amin. İlahi bari pərverdi yara öz ailələrinə təzdiqlə onları qovuşdur.
İlahi elm və maddiyyat dalıcan vətəndən kənarda mühacirlərimiz var. Bəzilərində mənəvi və maddi müşkülləri var. İlahi yedi qüdrətindən həll elə. İlahi övladı olmayanlara övlad inayət elə. İlahi xəstə olanlarımıza şifayı acil inayət elə. İlahi iltiması dua edənlərin duaların qəbul elə. İlahi bari fərverdiyara sənan veririk izzəti, əzəmət və